Danışır Sahibkar. Avto FM-də Danışır Sahibkar davam edir. Layihə Sahibkarlığın İnkişafı Fondunun dəstəyi ilə dinləyicilərə təqdim olunur. Qonağımız Yellow Bank'ın Mikro Biznes Müştəriləri Departamentinin direktor müavini Yusif Əliyevdir. Yusif Bey, xoş gəlmişsiniz. Salamlayırıq sizi. Salamlayıram, xoş gördüm. Necəsiz? Şükür, siz necəsiz? Sağ olun, hər şey yaxşıdır. Biraz yaxın əyləşin mikrofona və biznes kreditlərinin sahibkarlar üçün əhəmiyyətindən gəlin biraz danışaq. Hər dəfə çalışıram ki, bank nümayəndələrinə bu istiqamətdə bir sual verim. Fikir vermişəm, hər dəfə rəngarəng fərqli cavablar eşidirəm deyə yenidən eyni sualı sizə də ünvanlamaq istəyirəm. Məsələn, Yellow Bank'ın kreditlərinə sahibkarların tələbi nə qədərdir? Aydındır. İlk öncə bütün dinləyicilərimizi salamlamaq istəyirəm və bu cür layihənin təşkili üçün sizin radionun kollektivinə və sahibkarlığın inkişaf fondunun rəhbərliyinə təşəkkürümü bildirirəm. O ki, qaldı sualınıza. Ümumiyyətlə, bankları belə deyək, iqtisadiyyatın qan damar sistemi hesab etmək olar və müəyyən dövrdə iqtisadiyyat sürətli inkişaf etdiyi üçün sahibkarların əlavə maliyyə resurslarına ehtiyacı yaranır. Və bu, maliyyə resurslarından ən əl çatanı bankların təşkil etdiyi biznes kreditlərdir. Biznes kreditlərinin əhəmiyyəti ondan ibarətdir ki, istər startup layihələr olsun, istər mövcud fəaliyyətlərinin inkişafı üçün kapital artımına və onların gəlirlərinin artmasına gətirib səbəb çıxara bilir biznes kreditləri. Bəzi hallarda sahibkarlar biznes kreditlərinin götürməkdə çəkinirlər. Bunların bir sıra səbəbləri var. Onlardan bəziləri bəzən əlavə faizin xərclər yaratdığını düşünür. Bəziləri özcə kapitala ehtiyac duymur. Amma lakin onlar bilməlidir ki, bu əlavə yaranan faizlər banka ödənilməsinə baxmayaraq, onların həmin vəsaitin onların biznesinə verdiyi töhfə, onlara gətirəcəyi səmərə nəinki o faizləri qarşılayır, həmçinin onların öz gəlirlərinin artmasına da dəstək olur. Bu arada, məsələn, sahibkarlar sizə müraciət edərkən, sizin təmsil etdiyiniz banka müraciət edərkən nələri bilməlidirlər? Sahibkarlar bankımıza müraciət edərkən bilməlidirlər ki, onların biznes fəaliyyətinin müddəti, onların biznesinin strukturu bankın mövcud prosedur qaydalarına cavab verməlidir və kreditlərinin təyinatı şəxsi istifadə üçün yox, mütləq olaraq biznes fəaliyyətinin genişləndirilməsi, onların əməliyyat xərclərinin qarşılanması üçün nəzərdə tutulmalıdır. Həmçinin biz bank olaraq, Yellow Bank olaraq, nəinki, təbii ki, bütün kommersiya bankları kimi bizim də məqsədimiz mənfəət əldə eləməkdir. Bununla yanaşı müştərilərə maliyyə yönümdə marifləndirilməsi, onlara konsaltinq dəstəyinin göstərilməsi də bizim belə deyək, əsas məqsədlərimizdən biridir. Bu əlavə xidmətdir? Xeyr, əlavə xidmət deyil. Sadəcə biz də kredit müəssisələrinə çalışırıq tək satış yönümündə deyil, həm də bir növ maliyyə məsləhətçisi yönümdə də bizim sahibkarlara dəstək göstərsinlər. Və bununla yanaşı sahibkarlardan xahişim odur ki, banka müraciət edərkən özlərinin biznesləri barədə dürüst və dolğun informasiya versinlər ki, və bu da yekunda onların daha çevik operativ maliyyələşməsinə gətirib çıxacaq. Bizim məqsədimiz sahibkarlarla qarşılıqlı etibar əsasında qurulmuş, uzun müddətli tərəfdaşlığa əsaslanır. Yusif bəy, doğru dürüst məlumatlar deyirsiniz. Bunu yoxlamaq çox xüsusi bir vasitələr var, yoxsa artıq insanlara etibardan söhbət gedir burada? Xeyr, təbii ki, vasitələr var. Müxtəlif çarpaz yoxlamalar üsulundan istifadə edilir. Burada həm ümumi yoxlama üsullarından söhbət gedir, həm maliyyə göstəricilərinin yoxlanılması üsullarından söhbət gedir. Eşidirik də, gəlir ki, yenə yox dedilər mənə, yenə kredit vermədilər mənə. Deyəndə ki, bəs nəyə görə problem nədə idi? Uydurma bir problem səsləndirdi. Sonradan sən özün üçün bunu təyin edirsən ki, yox, həqiqəti danışmırmış bu sahibkar və ya sahibkar olmaq istəyən şəxs. Məsələ ondan ibarətdir ki, hansı hallarda Yellow Bank sahibkara yox deyir kreditlərlə bağlı? Var belə bir xüsusi bəndlər? Xüsusi bəndlər dediyim kimi, hər bir bankın öz daxili qayda və prosedurları var. İlk növbədə sahibkarın biznes fəaliyyəti o şərtlərə cavab verməlidir. Bundan əlavə, onun təklif etdiyi təminat,
müsbət kredit tarixçəsinin olması çox vacib məsələdir. Maliyyə göstəriciləri istədiyi məbləğə uyğunluq təşkil etməlidir və sahibkarlar bilməlidir ki, burada qərarlar verilərkən heç bir formada fərdi olaraq yanaşılmır. Banklarda qərarlar kollegial formada verilir və burada qərəzli yanaşmadan söhbət gedə bilməz. Maraqlıdır. Yəqin ki, bu rəqəm əgər mümkünsə demək dinləyicilər üçün də çox önəmlidir. Yellow Bank bu il sahibkarlara nə qədər kredit verib və ümumiyyətlə iqtisadiyyatın hansı sahələrini maliyyələşdirməkdə maraqlıdır? 2023-cü ilin 11 ayına yekunlaşdırdıq. Bu dövr ərzində 21.216 sahibkara 424 milyon məbləğdə biznes kreditləri verilib. Bu da öz növbəsində 88 milyon manat portfel artımı deməkdir və yekunda hal-hazırda biznes portfeli Yellow Bankda 436 milyon manat təşkil edir və bu kreditlərin hər biri real sektorun inkişafına, hətta kiçik ailə fermer təsarifatlarına yönəlmiş kreditlərdir. Bu arada xüsusən belə bir istiqamət varmı ki, hədəf iqtisadiyyatın bu sahələrini maliyyələşdirməkdir? Elə bir yanaşma yoxdur banklarda. Belə deyək, qanunverici ilə icazə verilən bütün sahələrə kreditləşmə mümkündür. Bu arada bankların dövlətin sahibkarlar üçün yaratdığı güzəşli maliyyə mexanizmlərində rolundan da biraz danışaq geniş formada. Yellow Bank vasitəsilə verilən güzəşli kreditlərin həcmini də biz burada vurğulaya bilərik məncə. Bəli. Yellow Bank da digər kommersiya bankları kimi dövlət fondlarından sıx əməkdaşlıq edir. Bunlara sahibkarlığın inkişaf fondu, Aqrar Kredit və İnkişaf Agentliyi, həmçinin İpoteka Kredit və Zamanət fondunu misal göstərə bilərəm. Sahibkarlığın inkişafı fondu xətti ilə Yellow Bank bu il ərzində 7,5 milyon manat həcmində güzəşli kredit satmışdır və bundan 265 sahibkar yararlanmışdır. Açıya xətti ilə isə 2,6 milyon manat həcmində güzəşli kredit verilmişdir. Güzəşli kreditlərin bəzi sahibkarlar düşünür ki, banklar meyilli deyil dövlətin güzəşli kreditini təklif etsinlər, öz daxili vəsaitlərini satmaq niyyətindədirlər. Halbuki belə deyil, yəni yanaşmada heç bir fərq yoxdur. Necə ki, öz daxili vəsaitlərini hansı şərtlərlə, hansı tələblər daxilində verirlərsə, güzəşli kreditlər də o şəkildə verilir. Sadəcə fərq ondan ibarətdir ki, sahibkarlığın inkişaf fondu ilin əvvəlində müəyyən prioritet sahələr müəyyənləşdirir ki, yalnız həmin sahələrin maliyyələşməsi üçün həmin güzəşli kreditlər sərf oluna bilər. Bundan əlavə, kreditin təyinatı fond tərəfindən qoyulan tələb və şərtlərə mütləq formada cavab verməlidir. Bu dövlətin kreditini verməklə bankın öz kreditini vermək arasında əsas fərq nədədir və ya əsas fərqi nədə görürsünüz? Əsas fərq dediyim kimi, risk meyarı olsun, maliyyə göstəricilərinə yanaşma olsun, təminat baxımından heç bir fərq yoxdur. Sadəcə müəyyən olunmuş, əvvəlcədən fond tərəfindən müəyyənləşdirilmiş sahələrə bu kreditlər ayrılır və kreditlərin təyinatı mütləq olaraq əsas və dövriyyə vəsaitlərin inkişafı üçün nəzərdə tutulubdur. Belə bir məsələ var, mən həm də Yusuf bəy sizə müraciət eləmək istəyirəm bu istiqamətdə. Mikro və kiçik sahibkarların maliyyə ilə təmin olunmasından da gəlin danışaq. Dəstək göstəririkmi? Dəstək göstərməkdə maraqlıyıqmı? Ümumiyyətlə, bütün kommersiya bankları mikro, kiçik və orta biznes sahibkarlığına dəstək üçün can atırlar və bütün banklar həmin bu bazarda iri pay götürmək üçün belə deyək, əllərindən gələni edirlər. Bundan əlavə, regulyator rolunu oynayan mərkəzi bank da kommersiya banklarını buna təşviq edir. Elə onun misal üçün deyə bilərəm ki, bizim bankımız təkcə bu il ərzində 720 sahibkara 168 milyon məbləğində kiçik və orta biznes kreditləri təklif etmişdir. Bu arada müraciət edən sahibkarlar var, yox cavabını alırlar. Onların sonradan yenə müraciət eləmək imkanları var da, çox güman ki. Mənim aralıdır, təkrar müraciət zamanı hansı şərtlər mövcuddur? Nələr önəmlidir və sahibkar necə hazırlaşıb gəlməlidir? Aydın. Təkrar təhlil zamanı sahibkarlar da etiraf eləyər ki, yeni müraciətə nisbətdə daha layiq banklar tərəfindən yanaşılır. Çünki artıq onların ödəniş intizamı banka bəllidir, kreditə, banka yanaşması bəllidir. Bu səbəbdən də onların təhlil prosesi daha çevik
baş vermiş olur. Ve banka yaxınlaşan sahibkar bilməlidir ki, onun məlumatları, onun maliyyə göstəriciləri həmin bankın qaydalarına cavab verməlidir və həmçinin burada əvvəlki kreditin təyinatının təyinatı üzrə istifadəsi də çox önəm kəsb edir. Həmçinin bu zaman təkrar təhlillərdə əvvəlki dövrlə indiki dövr arasındakı belə deyək, maliyyə göstəriciləri müqayisəli formada təhlil aparılır və yekunda biznesin inkişaf tendensiyasının düzgün olub olmaması müəyyənləşdirilir. Yusuf bəy, bəzən olur ki, sahibkar deyir, banka getdi müraciətimə baxmadılar. Bilmem bu nə dərəcədə mümkün olan bir şeydir. Sözün açığı, bu maliyyə savadlığı yüksək olmayan adamlar buna inanırlar ki, getdi sahibkardan bu getdi baxmadılar bu müraciətinə. Nə qədər realdır və bu xoşa gəlməz söz söhbətin və ya reallıqdırsa, reallığın aradan qaldırılması üçün hansı addımlar atıla bilər? Açığı, məntiqli hesab eləmirəm. Çünki bütün banklar hal-hazırcı rəqabət mühitində potensial müştəri axtarışındadır və kredit mütəxəssislərinin də birbaşa vəzifə öhdəlikləri təbii ki, kredit satışıdır. Onların gələcəkdəki motivasiyası, kariyer və inkişafı sırf o nəticələrdən bəhrələnir. Və əgər belə bir negativ hal baş versə belə, həm çağrı mərkəzi üzərindən, həm sosial şəbəkə hesabları üzərindən və ya filiallara yaxınlaşaraq şifahi və yazılı formada öz şikayətlərini sahibkarlar bildirilə bilər. Ümumiyyətlə, eşitmişsiniz siz özünüz bu barədə? Məsələn, siz banka əməkdaşısınız. Ətrafda... Sizin özünüzə bir hansı sahibkar zəng edir ki, qardaş, müraciət eləmişdim filan banka, amma müraciətimə baxmadılar. İşdən kənar biz də bu tip söhbətləri eşidirik. Lakin məsələnin dərininə, kökünə endikdə görürük ki, həqiqətən də məsələ problem sahibkarın düşüncəsindədir. Bank normal formada həmin imtinanı o şəxsə bildirir. Əsaslı şəkildə. Əsaslı şəkildə və sahibkarlara tövsiyə eləyərdim ki, bu tip onlara qaranlıq qalmasın deyə çalışıb şifahi yox, rəsmi formada müraciət eləsinlər banka və bank tərəfindən də rəsmi formada imtinanın səbəbi izah olunsun. Buradan da sahibkarlara bir xahişim olar ki, bu tip imtinaları normal qəbul etmiş olsunlar. Yusuf bəy, çox sağ olun. Dəvətimizi qəbul edib gəldiyinizə görə. Təşəkkür edirik sizə. Nəsə demək istəyirsinizsə, sözü gedən mövzu ilə bağlı ola bilər ki, mən sual vermədim sizə. O istiqamətə toxuna bilərsiniz. Sonda bankımız haqqında istəyərdim. Yellow Bank haqqında qısa məlumat verim. Mən çox qısa xahiş edəcəm, çünki vaxtımız tamamdır demək olar. Bəli, 28 ildir fəaliyyət mövcuddur və 2019-da rebranding prosesindən sonra şəffaf bankçılıq şüarı altında müştərilərimizə xidmət edir. 9 regionda olmaqla 19 filialımız var. Bütün sahibkarları peşəkar kredit mütəxəssisləri tərəfindən xidmətini gözləyirik. Təşəkkür edirik. Onlayn formada istər banka yaxınlaşaraq bizim xidmətlərdən istifadə edə bilərlər. Çox sağ olun. Təşəkkür edirəm sizə də dəvətiniz. Minnətdarıq. Auto FM-də danışır sahibkar davam edir. Bayaq biz bank nümayəndəsi ilə danışdıq. Hazırda isə sahibkarla bir söhbət edək. Görək, mövcud problemlər nələrdir və bu problemlər varsa aradan qaldırılması üçün hansı addımların atıldığını şahid oluruq. Qonağımız Metak şirkətinin idarə heyətinin üzvü Xəlfəyev Turaldır. Tural bəy, xoş gəlmişsiniz. Xoş gördük. Minnətdarım dəvətiniz üçün. Çox sağ olun. Salamlayırıq sizi. Adətən deyirlər ki, böyük biznesin problemləri də böyük olur. Azərbaycanda necədir bu baxımdan vəziyyət? Deməzdim, problemlər Azərbaycanda hal-hazırda biznes üçün çox mümbit şərait var. Hətta digər ölkələrlə müqayisədə, məsəl üçün, hal-hazırda Türkiyədəki biznes bizimkindən çox çətindir, deyərdim. Deməzdim ki, problemləri böyük olur. Hətta bizneslə məşğul olanlar artıq bu problemlərdən zövq alırlar, sahibkarlar. Ona görə onlar üçün onlar heç də problem sayılmır. Onda iş olan yerdə problem olmalıdır təbii ki. O problemlərin də həlli yolları, o sahibkar da, o işin başında duran adam da o cür idarə eləməlidir ki, o problemlər ən rahat formada həllini tapsın. Bu baxımdan necədir böyük bizneslərdə problemlərin həlli məsələsi? Biz deyərdik ki, bizim şirkətdə ümumiyyətlə problem sözü qadağandır. Biz bu məsələlərə çətinlik edirik, həll olunması gərəkən çətinlik edirik. Yəni, ümumiyyətlə, problem kimi qoyanda bir məsələni o gözdə böyüyür, çətinləşir. Biz onu yüngülləşdirmək üçün çətinlik edirik.
Əsas onun təsnifatıdır, məsələnin qoyuluşundan hər şey asılıdır. Məsələni düzgün qoyanda, yerləşdirəndə həlli də rahatlaşır. Biz onu rahatlıqla həll eləyə bilirik. Tural bəy, bax, belə bir məsələ var. Bir biznes artıq böyüyüb, brendə çevirilib bir markadır. Maraqlıdır ki, o ənənəsini saxlamalıdır istehsalda, yoxsa rəqabətə davam gətirmək üçün bu innovasiyalar, yanaşmalar, hansı ki yeni innovasiya və yanaşmalardan söhbət gedir, tətbiq edilməlidir. Sizdə bu təcrübə necə bölüşülə bilər? Bilirsiniz, biznes həm öz ənənəsini qorumaqla, bu sualın cavabı dediyimiz kimi iki tərəflidir. Biznes öz ənənələrini mütləq qorumalıdır, baxır hansı ənənələrini və innovasiyaya da daim açıq olmalıdır. Yeniliksiz, xüsusilə istehsal sahəsində mümkün deyil. Nəinki yenilik deyəndə yeni məhsullardan əlavə istehsalda yeniliklər də mütləqdir. Çünki rəqabət güclənir bütün dünyada, bütün ölkələrdə. Rəqabət gücləndikcə istehsal eləmək, əvvəllər məsəl üçün bir məhsulu istehsal eləmək idisə məsələ, indi onu ucuza istehsal eləyə bilmək məsələsi gəlir. Burada da ucuza istehsal eləyəndə keyfiyyət də yox, məsələ düşür, keyfiyyəti yox salaraq deyil, məsələ prosesləri optimallaşdıraraq, yeni texnologiyalardan istifadə eləyərək ucuza mail etməkdən gedir. Artıq keyfiyyəti aşağı salmaq məsələsi yəni o gündəmdə deyil. Gündəmdə deyil, amma məsələ ondan ibarətdir ki, alıcılar da əslində dəyişiblər fikir olaraq, beyin olaraq. Mən deyərdim, əslində, alıcılar... keyfiyyətlə, keyfiyyətli ilə keyfiyyətsiz rahat seçə bilirlər. Bəli, alıcılar artıq son, deyərdim ki, son 5 ildə burada açıq irəliləmə görünür. Əvvəllər hətta bizim sektordan danışsaq, əvvəllər həvalə olunurdu, məsəl üçün ev sahibləri, bizdə yəni plastik boruların istisalından deyirəm, ev sahibləri həval edirdilər ustalara, heç özləri ümumiyyətlə marqalanmırdılar evlərində nə baş verirsə. Artıq hamı hər bir sahədə belədir, insanlar araşdırmaya meyilləniblər, istəyir avtomobil olsun, istəyir, yəni əvvəllər bildiyimiz kimi avtomobil, bilirdilər ki, bu avtomobildir, gedib alırlar, amma indi artıq ən incə detallarına qədər, ondan sonra təmir materiallarında xüsusilə, özdə təmir materiallarında bizim iştirak elədiyimiz sahə elədir ki, çox önəm verilməlidir. Ən altda bizim borularımız ən birinci döşənir, ondan sonra üstündə məsəl üçün dəyişdirilə bilən aboy deyim, digər materiallar əlavə olunur. Boru ən diqqət olunmalıdır və biz alıcılarımızda bunu görürük. Yəni, əvvəlkindən çox daha mariflənmiş alıcılar var. Bu arada satış kanalları tapmaq da asan məsələ deyil. Bir şirkəti qurduğun, bir istehsal müəssisəsi yaratdığın, nəsə istehsal edirsənsə onu satmalısan. Yığıb ambarda saxlamaqla deyil. Kiçik bizneslər üçün bu biraz çətindir. Bəli. Mən bunu sual verirəm sizə. Çətindir yoxsa satış kanalları tapmaq asandır bizim regionumuzda? Bir söz, satış kanalları zaten biznesi qurmamışdan əvvəl düşünülməli bir mövzudur. Yəni, biznesin qurulmasında SWOT analiz eləyəndə özün üçün baxırsan ki, sizin satış kanalları qurmaq asan olacaq və ya çətin olacaq. Bu, o demək deyil ki, çətin olacaqsa bu olunmamalıdır. Ümumiyyətlə, günü-gündən getdikcə satış kanalları çətinləşir. Yəni, hamı təklif çoxalır tələbin üzərində. Deməzdim, tələb azalır, amma təklif daha sürətli çoxalır. Onun üçün satış kanalları yəni çox vacib bir mövzudur. Böyük şirkətlər adətən artıq satış kanallarını çoxdan tapıblar deyə böyüyüblər. Ona görə böyük şirkətlər üçün bu ənənə artıq formalaşıb ki, müəyyən təcrübəni keçiblər. Təcrübə var, rahat-rahat satış edə bilirlər. Kiçik şirkətlər üçünsə əlbəttə çətindir, amma yəni asan, biznesdə ümumiyyətlə asan heç nə yoxdur. Bu düzdür, bəzən görürəm, insanlar izləyirlər, hansısa bir pafıslı çıxışları izləyirlər, sosial şəbəkələrdən kimlərsə götürdü, bir ilə nə boyda biznes qurdu, iki ilə nə boyda biznes qurdu. Ola bilər, belə hallar ola bilər, kimlərsə bir ilə, iki ilə çox böyük biznes qura bilərlər, amma bunun arxasında çox böyük zəhmət durulmağı, yəni şübhəsizdir ki, böyük zəhmət ki, var. Bəli, çox böyük bir zəhmət var, bəli. Bir də istehsal sahəsi biraz çətindir Azərbaycanda. Niyə? Çünki yəqin
siz de etiraz edemezsiniz buna. Bir neçə il bundan qabağa kimi yerli istehsal olan mallara tələbat o qədər də yüksək səviyyədə deyildi. Amma bizdə sahibkarlar, biznes subyektləri bu inkişafı göstərdilər, keyfiyyət göstəricisini önə çəkdilər. Artıq son illərdə Azərbaycan istehlakçısı yaxşını pisdən ayırmağı bacarıb. Yəni deyirlərsə ki, bu bizim istehsalımızda, Azərbaycan istehsalında artıq müəyyən suallar yaranmır. Müəyyən araşdırma olur və nəticədə qərar verirlər ki, bu məhsulu alaq yoxsa yox. Yerli istehsala nə qədər tələbat var? Məsələn, sizin sahəni götürsək, borular filan, nəzərə alaq ki, xaricdən böyük idxal var Azərbaycana. Bu baxımdan yerli məhsullara tələbat böyükdür yoxsa yox? Rəqabət apara bilirikmi? Gəlin belə deyim də, bizim o dediyimiz kimi yerli istehsala güvəni qazandırmaq bizim sektorda bizim öhdəmizə düşüb. Çünki biz bunun ilklərindən idi. Çox çətin idi. Əvvəllərdə əlbəttə ki, çox çətin idi. Bizim üçün yerli istehsal, yəni hətta deyərdim bizim məcbur qaldıq, biz satış kanallarımızı özümüz yaratdıq. Özümüz distributorlar formalaşdırdıq, hazır distributorlara, yəni bu işlə məşğul olanlara satış eləyə bilmirdik, çətinlik idi. Özümüz distributorlar formalaşdırdıq, sonra onların köməyi ilə biz artıq mağazalara və belə yayıla bildik. Çox çətin idi, amma biz öhdəsindən gələ bildik deyə düşünürəm. Ona görə də biz bazarda deyərdim ki, idxalın çox, yəni 60%-in üzərində bir bazar payı əldə edə bilmişik. Bəli, bəli. Və onun geri qalanı da idxalın payına düşmür. Elə çox hissəsi yerli istehsalçıların payına düşür. Yaxşı ki, onlar da bizim yəni ənənəni davam elətdiriblər və yerli məhsul olan güvənin sarsılmağına imkan verməyiblər. Tural bəy, bu arada istehsal müəssisəsi həm də yeni iş yeri deməkdir də. Yəqin ki, nisbətən böyük bizneslərdən gözləntilər də məhz yeni iş yerlərinin yaradılması ilə bağlıdır. Əlbəttə. Bu arada təmsil etdiyiniz subyektin yeni iş yerlərinin yaradılması baxımından yeri hardadır və rolu nədən ibarətdir? Ən çox sevdiyimiz iş hələ yeni iş yeri yaratmaqdır, mən belə deyərdim. Odur ki, biz 960 nəfərlik kollektivimiz var, balaca bir kollektiv deyil və çox sürətlə biz həyəcanlanırıq. Ən birinci ki, yeni iş yeri olacaq. Bir fikir gələndə, bir yeni bir sahəyə biz girəndə, bizim bildiyiniz kimi fərqli sahələrdə iştirak edirik. Biz həyəcanlanırıq yeni iş yeri gələndə və çox, yəni bəzən elə bir sektorlar olur ki, biz artıq görürük ki, burada biz iştirak eləməsək yaxşıdır, olub. Yəni böyük bizneslərdə belə olur, cəhdlər çox olur. Biz 960 nəfərlik komanda hamısı bir sahədə deyil, bir neçə sahəmiz var. Bəzən olub ki, baxmışıq ki, bu sahə artıq yavaş-yavaş Azərbaycanda yəni yerini itirir. Amma biz maksimum çalışmışıq ki, insanlar iş yerlərini itirməsinlər, onu yeni bir sahə ilə əvəzləyib, necə deyərlər, cross keçid eləyib, yəni də işçiləri saxlamışıq, qorumuşuq. Biz də yəni bu ənənəyə sadiqik. İş yerlərinin artırılması da və ya çoxalması da bu idarə etmədən həm də çox şey asılıdır. Mən istəyərdim bu barədə sizin təcrübənizi bölüşək. Yəni əslində idarə etməklə bağlı bu mövzuda fərqli fikirlər mövcuddur. Uğurlu biznesdə idarə etmə şübhəsiz ki, həlledici amildir. İllər ərzində hansı təcrübə sizdə formalaşıb, hansı ki bunu bölüşə bilərsiniz? Mən sizə bir məlumatı verim. Biz artıq 2 ildir ki, Deloitte-in keçirdiyi, Deloitte yəni dünyada ən böyük 4 audit firmasından biridir, beynəlxalq səviyyədə Big Four deyirlər, onlardan biridir. Deloitte-in keçirdiyi Best Managed Company, yəni ən yaxşı idarə olunan şirkət müsabiqəsinin qalibiyik 2 ildir. İdarə etmə mövzusu belədir. Əlbəttə, hansısa bir şablonu alıb onun üzərində idarə etmə qurmaq olar. Bu şəkildə çox vaxt hazır bir maliyyə var və bir şirkət qurulur. Artıq biznes plan yazılıb və idarə etmə seçilir, ona uyğun idarə olunur. Bizim şirkətdə isə bu belə baş verməyib. Bizim şirkət 3 nəfərlə başlayıb, ondan sonra yavaş-yavaş 960 nəfərə qədər gəlib. Ona görə deyərdim ki, hər dövrün öz idarə etmə tələbləri və üslubu var. Yəni 100 nəfərlik şirkətlə 200 nəfərlik şirkət fərqlənib bizdə. 200-lə 300, 300-lə 500. Yəni bu şəkildə belə gəlib. Hansısa bir üslub seçib ki, sırf bundan kənara çıxmayacağıq. Bu böyüyən şirkətdə, yəni özü sıfırdan başlayıb böyüyən şirkətdə bu deyərdim ki, mümkün olmur. Bu arada mən
Dövlətin maliyyə güzəşlərindən danışmaq istəyərdim. Daha doğrusu, güzəşli maliyyə kreditlərindən söhbət gedir. Sizcə hazırda təklif olunan mexanizmlər nə dərəcədə faydalıdır, nə dərəcədə faydalı ola bilər? Biz faydalanırıq və dövlətimiz sağ olsun belə imkanları yaradır. Çox şirkətlər faydalanırlar bunlardan. Yəni, yaxşıdır, uyğundur hamısı. Bu arada, ixrac potensialı. Böyük şirkətlərin ixrac potensialı. Həm nəzərə alsaq ki, ithal var ölkəmizə, həm ölkəni təmin eləməlisiniz bu baxımdan. Ölkə iqtisadiyyatına həm də faydalı olmaq üçün bir ixrac həyata keçməlidir. Mən sizə bir gözəl xəbəri, hamımızı sevindirəcək bir xəbəri çatdırım. Bu yaxınlarda oktyabr ayının 25-28 arasında İstanbulda bizim sahəmiz üzrə dünyada üç ən böyük sərgidən biri keçirilirdi. Bunlardan biri Canton Fair'da Çində keçirilir, o birisi Almanya'da keçirilir, ICH Frankfurt. Bu da İstanbulda Sodex 2023 sərgisi keçirilirdi. Biz o sərgidə öz stendimizlə iştirak edirdik. Biz əslində ora çıxmışdıq sırf MDB ölkələrinə ixrac və Ərəb ölkələrinə ixracı gücləndirmək üçün. Çox maraqlı keçdi və bizim, deyərdim ki, qürur vericiydi. Türk dövlətlərindən hamısı gəlirdilər, deyirdilər, nə qədər qürurludur, Azərbaycan şirkəti gəlib Türkiyədə öz stendi ilə çıxış eləyir. Çünki bizim sahədə Türkiyə bu işdə, yəni dünya lideridir. Və heç gözlədim, özümüzün də gözləmədiyi kimi, Türkiyə bazarı bizdən məhsul, yəni bizim məhsullara baxdı, bizim keyfiyyətimizə baxdı, bir nə qədər müxtəlif şəhərlərindən bizdən bayilik istəyən, yəni distributorluq istəyən şirkətlər tapıldı. İxrac olaraq, reallaşdı bu? Reallaşdı, sərgi yeni bitib, biz artıq bunun üstündə işləyirik. Bizə yenə də ciddi gəlmirdi bu məsələ. Görürük, israrlıdırlar, biz gələndən sonra əlaqə saxlayırlar, biz də onlarla mütəmadi əlaqədəyik. İxrac məsələsi bizim artıq yerli istehsal, yerli bazarda payımız çox böyük olduğuna görə biz bundan artıq böyüyə bilmirik. Çox çətindir 60%-dən yuxarı bazar payını artırmaq. Biz 2024-cü ili sırf ixrac ili kimi özümüzə hədəf qoymuşuq. İxracımız var. İxracımız bu vaxta qədər Qazaxıstan, Özbekistan, müharibədən qabaq Ukrayna, Rusiya, Gürcüstan. Bu ölkələrə bizim ixracımız var, amma 2024 ilini biz sırf Özbekistan və Gürcüstan üzərində durmuşuq. Yəni, oralardan da böyük tələblər var. Hazırda müştərilərimiz var idi, amma distributorluq səviyyəsində təyin olunmamışdı. 2024-də biz hədəfləyirik ki, normal, yəni böyük bir payla o bazarlarda iştirak eləyək. Biznesin dayanıqlı olması. Bu, çox ciddi bir məsələdir. Bu baxımdan da təcrübəniz var deyə eyni sualı sizə ünvanlayıram. Dayanıqlı olması üçün hansı addımlar atılmalıdır? Nəzərə alsaq ki, indi bizi gələcəyin sahibkarları və ya mikro sahibkarlar dinləyirlər, onlar üçün tövsiyələr önəmlidir. Biznesin dayanıqlı olmağında təbii ki, maliyyə göstəricilərində öz yeri var. Amma mən daha çox deyərdim ki, dayanıqlı biznes üçün marka dəyəri önəmlidir. Yəni, harada işləsələr, nə inəsələr də ola bilər bu məhsul satışı deyil, xidmət satışıdır. Marka dəyəri çox önəmlidir biznesin dayanıqlı olmağı üçün. Marka dəyəri olmayanda rəqabətə baş qoşmalı olur, qiymət rəqabətlərinə baş qoşmalı olur və yavaş-yavaş sıradan çıxa bilir. Laf balaca biznes də olsa, böyük biznes də olsa öz marka dəyərinə önəm verməlidir. Komandası yaxşı olmalıdır, mütləq ki, komandanın dəyərini bilməlidir. Bu arada, sahibkar olmaq istəyən, hazırda biznesində problemlər, çətinliklər yaşayan sahibkarlara nə sözünüz, nə tapşırıq doğru çıxmır, nə sözünüz və məsləhətiniz var. Çünki elə adam var ki, biraz hövsələsizdir, səbr eləməyə bacarmır bu biznes sahəsində. Nəsə çətinlik yaranan kimi deyir, yox, bu iş mənliyi deyil, mən gəlin başqa işlə məşğul olum, deyə bir ruhdan düşmə hiss edirik. Mən belə bir söz deyərdim. Düzdür, ağıl, fikir, ideya, üslub, bunlar hamısı gözəldir, amma biznesdə ən böyük, uğurun ən böyük, deyərdim ki, səbəbi çalışmaq və səbirdir, əzmdir. Yəni, bunu əzm, ikisinə birlikdə əzm deyə adlandıra bilərik. Bəzi insanlar deyirlər ki, mən onsuz da hər şeyi eləyirəm ki, necə deyərlər, mən yeni başlamaq istəyənlərdə görəm ki,
partlatmaq istəyirəm də deyirdi. Mən elə hər şeyi eləyirəm. Mən partlatmalıyam, mən belə eləməliyəm. Yəni biznesdə bu təbii istəyidi amma. Təbii istəyidi. Təbii ki, hamı istəyər ki, necə deyirlər, partlatsın, amma ki bu təəssüf ki, hamı da alınmır. Təəssüf ki, yox, partlatmaq bilirsiniz, o partlayanda İnsan o zəhməti çəkən adam bilir ki, o partlayış deyil də, bunun arxasında o boyda zəhmət var da. Yəni heç kimdə o partlayış olmur. Hamı zəhmətlə çalışır, əzmlə. Ondan sonra o necə deyirlər, o uğurun keyfini yaşayır. Tural bəy, sizdən həm də özümə maraqlı olan bir sualın cavabını öyrənmək istəyirdim. Azərbaycanda bu dəqiqə biznes istiqamətlərinə baxsaq, hansı sahələrdə bir boşluq var? Yəni, nədə bir biznes eləmək daha yaxşı tutar? Çox gözəl sualdır. Mən sizə deyərdim ki, Azərbaycanda 90% sahələrdə boşluq var. Bu dəqiqə. Bəli. 90% elə bil, biraz böyük. İndi gəlin, mən sizə gəlin bunun açıqlamasını söyləyim də. İnsanlar boşluq deyəndə haradasa iştirakçıların olmamağını fikirləşirlər. Amma o əslində çox çətin bir yoldur. İştirakçıların olmadığı sahəyə girib orada iştirak eləmək çox çətin yoldur. Amma iştirakçıların olduğu bir sahədə ki, iştirakçılar nə qədər profesionaldılar, nə qədər uğurludular. Məsəl üçün, məişət hamıya maraqlı kimi deyim ki, restoran sahəsi götürək. Bu dəqiqə restoran deyəndə görsən ki, hamı 4-5 restoran saya bilir ki, yeməyi yaxşı, xidməti yaxşı, məkanı yaxşı. Yəni, 4-5 dənə yaxşını ardardıca saya bilir. Demək ki, gör nə qədər imkan var ki, sən bu 5 dənə yaxşını eləsən, artıq sən müştərilərin gələ bilər. Azərbaycanda hal-hazırda nə isə istənilən bir sahəni profesional, yaxşı səviyyədə yerinə yetirsən, uğur qazanmamaq ehtimalın çox balacadır. Azərbaycanda fürsətlər həddən artıq böyükdür. Azərbaycanda hamı deyir ki, o sahədə iştirakçılar var. Var, sən də gir. Sən də gir. O sahədəki iştirakçılar tutalım, onların eləmədiyi bir necə deyərlər, fənləri istifadə elə. Lap onların elədiyi fənləri istifadə elə, amma daha yaxşı istifadə elə. Bəzən düşünürlər, fənlər tükənəndir. Xeyr, fənlər tükənən deyil və bir şey də yenə də deyirəm, nəzərə almaq lazımdır. Fəndlər. Rəqiblər bu fəndləri istifadə eləyirsə, nə qədər yaxşı istifadə eləyir? O da bilinmir. Bu dəqiqə, məsəl üçün, hamı deyir ki, şəhər, məsəl üçün də xırda bir məsləhət kimi deyim, bir hal kimi deyim. Hamı deyir ki, şəhər daxili çatdırma, sürətli çatdırma və yaxud anında belə eləmə. Bunu hamı deyir, amma kim doğru dürüst icra eləyə bilir? Görsən ki, az çıxır ortaya. Demək ki, burada nə var? Boşluq var. Nə olsun, təklif olaraq hamı deyir ki, mən hər şeyi anında çatdırıram, şəhər daxili çatdırıram, belə eləyir. Təbii ki, bu əksin deməz. Təbii ki, hamı bunu deyir də. Ona görə kim ki, necə deyərlər, üstündə durub tam profesional şəkildə istənilən bir sahəni icra eləsə, Azərbaycanda demək olar ki, onun müştərisi var. Rəqibləriniz gəlir, formalaşır bazarda. Əlbəttə, əlbəttə. Yerli istehsaldan söhbət edir. Yerli istehsal, bəli. Yerli istehsal rəqiblər həmişə formalaşır. Onlar sizin istifadə edə bilmədiyiniz fəndlərdən istifadə edirlər. Bəli. Bəli, onlar bizim istifadə eləmədiyimiz fənlərdən istifadə edirlər. Biz biznesdə var üsul, var üslub. Bunların hərə bir üsulla, məsəl üçün, hərə özünün güclü olduğu bir tərəfi ilə önə çıxır və onun üzərində duraraq uğur qazanır. Ola bilər, bizim rəqib özünün güclü tərəfi odur, onunla özünə yer tapır. Bizim güclü tərəfimiz budur, biz bununla özümüzə yer tapa bilirik bazarda. Tural bəy, çox sağ olun. Çox maraqlı həm söhbət idiniz. Siz sağ olun. Minnətdaram sizə. Çox sağ olun. Güman edirəm, yaxın gələcəkdə bir daha görüşəcəyik. İnşallah, inşallah. Təşəkkürlər. Sağ olun.